Həyatınızı dəyişdirəcək bir karyeraya başlamaq haqqında nə düşünürsünüz? Texnologiya sürətlə inkişaf edir və hər bir şirkət sistemlərini düzgün işlətmək və texniki problemləri həll etmək üçün peşəkarlara ehtiyac duyur. Məhz burada IT Helpdesk mütəxəssisləri öz rolunu oynayır. Jet Akademinin IT Helpdesk kursu sizə bu yüksək tələbatlı sahədə müvəffəqiyyət qazandıracaq bacarıqları və praktiki təcrübəni təqdim edir. Bəs kurs boyunca nələr öyrənəcəksiniz? Kompüterlərin əsas hissələri və onların funksiyaları, Windows, Linux əməliyyat sistemlərinin qurulması və sazlanması, şəbəkələrin əsasları və şəbəkə avadanlıqlarının qurulması, istifadəçi hesablarının idarə olunması və təhlükəsizlik tənzimləmələri. Təlimlərimiz praktik əsaslıdır və real iş mühitində yerinə yetirilə biləcək bütün tapşırıqları öyrənəcəksiniz. Sizə həmçinin mentor və karyera dəstəyi göstəriləcək. Kursu bitirdikdən sonra siz müxtəlif şirkətlər, dövlət qurumları, təhsil müəssisələri, maliyyə sektoru və sairə kimi müxtəlif sahələrdə çalışa biləcəksiniz.